Salam, hörmətli tamaşaçılar. Elm TV-nin efirində sizləri xoş gördük. Bugünkü verilişimizin qonağı Milli Elmlər Akademiyası Tarix və Etnologiya İnstitutunun Dünya Tarixi şöbəsinin müdürü, tarix elmləri doktoru professor İradə Bağırovadır. İradə xanım, xoş gəlmişsiniz. Çox sağ olun, dəvət elədiyinizə görə. İradə xanım, bildiyimiz kimi 20-ci əsrin əvvəlləri Azərbaycan tarixində dönüş nöqtələri kimi xarakterizə olunur. Elədirsə, həmin dövrdə ölkəmizdə ümumiyyətlə xalqımızın siyasi şuurunun formalaşmasında hansı amillər rol oynayıb? Çox sağ olun sualınıza görə. Bu doğrudan da diqqətə layiq bir sualdır. Və təbii ki, bütün bu hadisələr, bütün bu cərəyanlar Rusiya imperiyasında cərəyan edən proseslər olmasaydı, bizim bugünkü mövzumuz da yəqin ki, alınmayacaqdır. Əsas oydu ki, əsrin əvvəlində, 20-ci əsrin əvvəlində Rusiya imperiyası ciddi bir böhrana məruz qalmışdı və bu böhran tək Rusiya imperiyasına aid deyildi. Bu neft bumundan sonra iqtisadi böhranla əlaqədardır. Bu bütün dünyanı əhatə eləmişdi. Və təbii ki, hər dəfə böhran əmələ gələndə müəyyən bir narazılıqlar olur. Sosial partlayış olur və bu sosial narazılıqları birləşdirən təşkilatlar əmələ gəlir. Və təbii ki, bu problemlər yarandıqca insanlar daha çox, insanların həm siyasi, həm milli şuuru artmağa başlayır. Məhz belə bir şərait əsrin əvvəlində yaranmışdı. Təbii ki, burada bir çox amillər üst-üstə gəlirdi. Həm milli baxımdan, yəni Rusiyanın müstəmləkə siyasəti bir tərəfdən, digər tərəfdən iqtisadi vəziyyət, iqtisadi böhranın dərinləşməsi, üçüncü tərəfdən isə də milli şuurun artıq formalaşmağa başlaması. Çünki əsrin əvvəlinə biz əgər fikir versək, hələ 19-cu əsrin ikinci yarısından Azərbaycanda milli maarifçilik hərəkatı böyük bir cərəyan etmişdi. Və Bakıxanovu, yəni buna daha çox aid etmək olmaz. Yəni Bakıxanov öz rolunu oynadı təbii ki. Ancaq Həsən bəy Zərdabi kimi, Mirzə Fətəli Axundov kimi insanlar meydana çıxandan sonra maarifçilik hərəkatı tamam başqa bir səviyyəyə keçdi. Və bu səviyyə təbii ki, gələcək prosesləri də şərtləndirdi. Onlardan sonra bizim böyük bir Seyid Əzim Şirvani, Mahmud Bəyev, sonra bir sıra maarifçilər meydana çıxdı ki, onlar artıq millətin, yəni təhsil alma prosesinə daha çox diqqət yetirirdilər və ilk üsul cədid məktəbləri meydana çıxdı. Rus-Tatar məktəblərindən, Rus-Azərbaycan müsəlman məktəblərindən başqa, təbii ki, bu Rusiyanın marağındaydı ki, yəni müsəlman əhalisini Rus dilinə, Rusiya mədəniyyətə daha da cəlb eləsin. Lakin bu üsul cədid hərəkəti müasir məktəbin yaranması, milli zəmində müasir məktəblərin, yəni məscidlərin yanında yox, yəni sırf deməli, ziyalılar tərəfindən yaradılmış məktəbləri yeni, tamamilə yeni üsulla bir çox fənlərin tədris olunması təbii ki, bu prosesdə böyük bir rol oynadı və bizim böyük ictimai xadimlərimiz məhz bu nəsildən formalaşan bir, yəni necə deyərlər, belə bir pleyada idi, yəni belə bir nəsil idi. Onlar artıq maarifçilikdən siyasi hərəkətə keçdilər. Və təbii ki, burada əsrin, ilk 20-ci əsrin əvvəlində bu böhrana görə bilirsiniz ki, böyük bir tətil hərəkatı başladı. İlk növbədə Bakı iqtisadi mərkəz olduğuna görə, yəni Bakı artıq 19-cu əsrin 70-ci illərindən sonra, yəni bu islahatlar keçiləndən sonra Bakı böyük bir iqtisadi və neft mərkəzinə çevrilir və Bakıda da təbii ki, fəhlə hərəkatının da mərkəzinə çevrilir. Burada da böyük bir rol tətil hərəkətinə, mən demək olar ki, diqqəti cəlb eləmək olar. Çünki bu tətil hərəkəti də olmasaydı, təbii ki, burada milli təşkilatlar da yaranacaqdı. Lakin bu tətil hərəkatı demək olar ki, bütün təbəqələri əhatə etdi.
tək deməli rus, erməni, yahudi və s. başqa bir millətləri yox, Azərbaycanlılar da ilk dəfə olaraq aktiv iştirak eləməyə başladılar. Ələlxüsus o dekabr tətilində ki, Azərbaycanın ən çox iştirak elədiyi dekabr tətili idi və dünyada ilk dəfə sahibkarlarla deməli fəhlələr arasında mazut konstitusiyası, yəni müqavilə bağlandı. Yəni bu vaxta qədər belə bir şey mövcud deyildi dünyada. Və təbii ki, bu da böyük bir rol oynadı. Sonra 1905-ci il Rusiya inqilabı Bakıda da böyük bir hərəkətə səbəb oldu və Bakıda isə bu inqilabi hərəkətlər bilirsiniz ki, onları da yəni milli zəminə çevirməyə nail oldular. Milli zəminə çevirdikdən sonra məhz Azərbaycanlı toqquşmaları ilk dəfə 1905-ci ildə baş verdi. İnqilabi hərəkatı, yəni fəhlə hərəkatını yayındırmaq üçün məhz bu milli müstəviyə çevirdilər bunu. Bu da baş tutmayandan sonra, yəni bu hadisələr də təbii ki, böyük onların da qurbanları da oldu. Və bu hadisələr də bir çox milli partiyasının yaranmağa səbəb oldu. Lakin bundan sonra inqilabi hərəkat bütün Rusiya bölünəndən sonra 2. Nikolay məcbur oldu ki, Çar manifesti dərc eləsin. Oktyabrın 17-sində bilirsiniz ki, Çar manifesti nəşr olundu və bu manifest dərc olunandan sonra artıq müəyyən deməli insan hüquqları, müəyyən azadlıqlar cəmiyyətdə yayılmağa başladı və böyük bir təkan milli mətbuatın, ümumiyyətlə azad mətbuatın inkişafında böyük bir təkan verdi. Bu manifestin bəndlərində ilk bəndlərindən biri də mətbuat azadlığıdır. Silsilə qəzetlər açılmağa başladı və deməli məşhur Fransa tarixçisi var, Alexander Beniksin hesablanmalarına görə ən çox deməli Rusiyada çıxan qəzetlərdən 70%-ni, 70-80%-ni Azərbaycanlı və Tatar mətbuatı təşkil edirdi. Bizim payımıza və Tatarlar da çox aktiv idilər o barədə və qalan xalqlar da 20% təşkil edirlər. Bakıda 40-dan çox qəzet çap olundu. Təsəvvür edin ki, yəni bu qəzetlər kifayət qədər böyük rəqəmdir. O vaxt üçün belə inanılmaz rəqəmdir. Çünki onlar, yəni heç kəsin demək olar ki, himayədarlar olanda da bir-iki qəzetin bəlkə himayədarı olurdu. Lakin insanların öz təşəbbüsü ilə, ziyalıların öz təşəbbüsü ilə çıxan qəzetlər idi. Və təbii ki, bu mətbuat böyük bir rol oynadı. Məhz ictimai hərəkatda da, partiyaların formalaşmasında da. Onda həmin dövrdə bir sosial problemlər var idi da ölkəmizdə. Amma mənə elə gəlir ki, İradə xanım, o sosial problemlərin... Sosial problemlər həmişə olur. Həmişə olur. Amma o dövrdə fikir verirsiniz, o Böyük Oktyabr sosialist inqilabı ərəfəsində o sosial problemlər, yəni ancaq məsələn o dövrün mənzərəsinə baxanda, yəni ümumiyyətlə aşağı təbəqənin də belə deyək imkan cəhətdən onların o problemlərini görürük və onların problemlərinin də mərkəzində o siyasi təşkilatlanmaların zəif oldu. Bəlkə elə o siyasi təşkilatlanma həm də o sosial problemlərdən yarandı. Təbii ki, sosial problemlər də böyük rol oynandı. Ancaq siyasi təşkilatların formalaşmasında, yəni əgər biz hansısa bir sosialist yönümlü təşkilatları götürsək, məsələn, Hümmət kimi təşkilatı və sonra yəni onun əsasında deməli o parçalanmanı da götürsək, biz görərək ki, onlar sırf sosialist yönlü təşkilatlar idi. Lakin o təşkilatlarda da Məmməd Əmin Rəsulzadə aktiv iştirak edirdi. Bir müddət hətta bəzi sənədlərdə yazılır ki, o Hümmət təşkilatının sədri idi. Buna baxmayaraq o bunu heç vaxt vurğulamırdı. Təbii ki, o da Rəsulzadə də ilk dəfə sosialist ideyalarına başlamışdı. Nərimanovla ilk eyni təşkilatda. Və Nərimanov bəlkə də sosialist hərəkatına 1905-ci ildən sonra qoşuldu, Rəsulzadədən sonra. Rəsulzadə, bilirsiniz, Rəsulzadənin çox maraqlı bir işi var. Yəni həm Azərbaycan dilində yazırdı, həm rus dilində çıxan qəzetlərdə yazırdı və rus dilində çıxan qəzetlərdə elə maraqlı məqalələri var onun ki, oxuyanda təəccüblənirsən ki, ola bilməz ki, bunu Rəsulzadə yazsın. Yəni sırf sosialist yönlü çağırışlar eləyirdi, Sosial-Demokrat Partiyasına qoşulmağı tələb eləyirdi, çağırırdı cəmaatı ki, yeganə partiyadır ki, sizin maraqlarınızı qoruyan partiyadır. Başqa partiyada
təbii ki, sonra onun baxışları təkamülə məruz qaldı və o tamam başqa cür artıq yanaşmağa başladı. Daha milli zəmində sairə. Çünki onu da artıq sıxışdırmağa başladılar burada və təbii ki, bu repressiyalar dövrü, o inqilab artıq sükuta uğrayandan sonra 1907-ci ildən sonra baxmayaraq ki, Rusiyadan fərqli olaraq Azərbaycanda 1908-ci ilə qədər davam etdi inqilab hərəkatı. Buna sırf inqilab hərəkatı da mən deməzdim. Yəni sosial hərəkətdə, sosial aktivlik deyərdim. Çünki hər şeyə inqilab demək olmaz. İnqilab yəni hansısa bir yəni çevriliş, yəni hansısa belə bir məna təşkil edir. Burada heç bir çevriliş olmadı. Buna baxmayaraq bu yəni sosial hərəkat 1908-ci ilə qədər davam etdi və hətta Rusiyadan gələnlər təəccüb edirdilər ki, Rusiyada hər yerdə repressiyalar başlayıb, Stalin bilirsiniz də, bu vaqonlarla sürgün eləyirlər. Lakin Bakıda həyat qaynayır, hələ fəhlələr yığışırlar, cürbəcür deməli mitinqlər deməli təşkil eləyirlər. Hətta Rusiyanın Daxili İşlər Nazirinin müavini Cunkovski göndərilmişdi Bakıya ki, bu hərəkatı dayandırsın, sahibkarlarla fəhlələrin arasını yenə də bir müqavilədə bağlasın. Belə bir çox aktiv bir həyat gedirdi. Və təbii ki, belə bir şəraitdə artıq milli hərəkat da oyanışa uğradı. Təbii. Çünki artıq bir görünürdü ki, yəni milli zəmində ən maraqlısı o idi ki, milli proqramlardan, yəni bu partiyaların proqramlarından ən çox milli məsələyə diqqət verən Bolşeviklərin proqramı idi. Onlar deməli Bolşeviklər Partiyasının 9-cu paraqrafı məhz millətlərin azadlığına həsr olunmuşdu, bütün millətlərin bərabərliyinə və s. və s. Ən çox cəlb edici oldu. Ona görə Bakıda məsələn bu deməli neft mədənlərində işləyən fəhlələr zatlar çox cəlb olundu Bolşevik təşkilatlarına. Buna baxmayaraq Hümmət təşkilatı yarandı. Çünki təbii ki, onlar hamısı rus dilində danışa bilmirdilər. Hümmət təşkilatı özünə cəlb elədi bu fəhlələri və Bakı komitəsi ilə, Bakı Bolşevik komitəsi ilə sıx əlaqədə işləyirdi. Lakin Bakının Bolşevik komitəsi də demək olmazdı. Çünki 2 ay, 3 ay Bolşeviklər oldu hakimiyyətdə, sonra gedilər menşeviklər gəlirdilər və s. Bakı komitəsi demək olar ki, 17-ci ilə qədər Bakıda ən çox menşeviklərin əlində olub. Bolşeviklər çox az olublar hakimiyyətdə orada. Yəni hakimiyyətdə yox, sədrlikdə. Və Hümmət təşkilatı yaradandan sonra bu daha çox sosialist yönümlü təşkilat olduğuna görə çox milli maraqları vurğulamırdı. Baxın, ancaq Azərbaycan dilini təbii ki, öz dilimizdə danışaq və s. ancaq sosialist proqramına daha çox uyğunlaşırdı. Ancaq sırf milli təşkilatlar təbii ki, artıq 1905-ci ildən sonra Gəncədə yarandı. Gəncə milli təşkilatların ocağına çevrildi. Orada Qeyrət Partiyası yarandı. Qeyrət Partiyasının təməli qoyuldu, düzdür. Qeyrət Partiyası da nə idi? Yəni biz bu partiyalara şərti olaraq partiya deyirik. Çünki partiya nə deməkdir? Partiya bir deməli fəal vətəndaşların birləşdiyi bir təşkilatdır. İdeologiyası, proqramı və hakimiyyətə gəlmək istəyi olan vətəndaşların birliyidir. Proqramı, ideologiyası, hakimiyyətə gəlmək və seçkilərdə iştirak. Mütləq bu partiya üçün xarakterik bir cəhət olmalıdır. Özü partiya legal olmalıdır. Qeyri-legal partiyalar təbii olar 17-ci ilə qədər demək olar ki, bütün Azərbaycan partiyası qeyri-legal fəaliyyət göstərirdilər. Ona görə məhz bu qeyrət təşkilatı da demək olar. Çünki onun əsasında artıq Ədəm Mərkəziyyət Partiyası yarandı 17-ci ildə. Bu qeyrət sosial federalist partiyasıdır. Federalist partiyası da o daha çox gürcülərin təsiri altında idi. Çünki gürcülərdə hələ bu Sakartvelo partiyası yaranmışdı 1903-1904-cü ildə. Onların da bilirsiniz ki, Gəncəyə gedib gəlişi çox idi. Və orada da məhz 2-3 nəfər gürcü gəlmişdi və onların təsiri altında Gəncədə də belə bir federalist təşkilatı yarandı. O bir çox vərəqələr buraxdı. Federalist təşkilatın da əsas məqsədi nə idi? Rusiyanın federasiya olması. Rusiyanın bölünməsi, federasiyalar ayrı-ayrı, deməli, milli muxtariyyətlərin olması, hətta gürcülər
ərazi muxtariyyətində işləyirlər. Hələ 1904-cü ildən başlayaraq gürcülər həmişə qabaqdaydılar. Həmişə onlar ərazi muxtariyyətində istəyirlər və məhz bu hərəkata bizim federalistlər də qoşuldu. Ancaq bu çox davam etmədi. 1908-ci ildə artıq axırıncı məlumat, sonuncu məlumat var onlar barədə və təbii ki, meydana Difai partiyası da çıxdı. Difai partiyası da məhz erməni-azərbaycanlı qırğınlarından sonra meydana çıxdı. Çünki orada Daşnaqsusun partiyasının rolu həddindən artıq çox idi və bilirsiniz ki, Rusiya tərəfindən, necə ki, bizim müasir tarixdə biz bunu müşahidə edirik ki, həmişə barışdırıcı rolda güya ki, iştirak eləmək istəyirlər. Ancaq əslində bu tamam başqa nəticələrə gətirib çıxarır və 1906-cı ildə artıq Qafqaz canişini Vorontsov Daşkov tərəfindən belə bir təşəbbüs irəli sürüldü ki, Erməni-Azərbaycan barışdırıcı qurultay keçirilsin Tiflisdə. O qurultay fevralda, 1906-cı ilin fevralında bu qurultay öz işinə başladı. Və məhz bu qurultayın uğursuz nəticələrinə görə ermənilər dedilər ki, biz müqəssir deyilik. Bizimkilər deyirlər, ən çox orada çıxış edənlər Topçubaşovdan başqa Əhməd bəy Ağayev oldu, İsmail Ziyadxanov oldu. O dedi ki, Daşnaqsusun partiyası öz fəaliyyətini dayandırmasa, görərsiniz cavabınız nə olacaq? Siz çox heyfsilənəcəksiniz. Buna görə Daşnaqsusun da, onun da nümayəndələri, yəni Xaçisov qardaşları vardı. Onlar düzdür, partiyanın üzvü deyildilər, ancaq sonra daxil oldular partiya. Onlar dedilər ki, yox, burada Daşnaqsusun heç bir günahı yoxdur, Çar hakimiyyətidir. Bütün təqsirlər Çar hakimiyyətindədir. Yəni onlar bizi qarşı-qarşıya atan Qazaqlardır. Hə, atan Qazaqlardır. Onların bizimkilər isə məhz Daşnaqların üstünə onu günahı salırdılar və bu qurultaydan sonra Əhməd bəy Ağayev belə qərara gəldi ki, ermənilərlə belə, yəni sülh danışıqlarına nail olmaq olmaz. Biz də gərək öz necə deyərlər, hərbi təşkilatımızı yaradaq. Hətta sözünüzə qüvvət Rədan xanım, Əhməd bəyin orada bir möhtəşəm çıxışı olub. Orada deyir, biz erməni xalqının xoşbəxtliyi üzərində Azərbaycan xalqının bədbəxtliyi imkan verməyəcək. İmkan verməyəcək və s. Və Ziyadxanov daha kəskin çıxışı oldu. Əhməd bəy Ağayev biraz barışdırıcı çıxış elədi ki, ancaq siz görərsiniz bunun nəticəsi nə olur. Və Difai partiyası 1906-cı ildə, çoxsu yazır ki 5-ci ildə, 5-ci ildə olmayıb, məhz bu qurultaydan sonra yaranıb partiya və Əhməd bəy Ağayev onun təşəbbüskarı olub. Bakıda yaranıb partiya, ancaq ən çox fəaliyyət o təbii ki Qarabağda, Şuşanın xüsusi bir komitəsi yaranmışdı. Kərim bəy Mehmandarov onu başçılıq eləyirdi. Qarabağ Birlik Məclisi Gəncədə çox güclü idi Difai partiyasının deməli özəyi. Orada da Axund Bişnamazzadə bilirsiniz ki, o da rəhbərlik eləyirdi. Və Difai partiyası demək olar ki, ona da sözün əsl mənasında partiya demək olmaz. Çünki o da seçkilərdə iştirak eləmirdi, legal, yəni qeydiyyatdan keçməmişdi və s. Ancaq partiyanın proqramı da var idi, təşkilatçılığı da, yəni təşkilat komitəsi də var idi, üzvlərin sayı da təxminən belə müəyyən elədim ki, 1000-ə yaxın üzvü var idi. Yəni ən böyük partiya hesab oluna bilərdi. Bütün regionları biz götürsək də Bakını yox. Bakıda daha çox əsas fəallıqları onların regionda, bəzi regionlarda, bəzi kəndlərdə ümumiyyətlə hakimiyyəti öz əlinə götürmüşdür. Gəncə Qarabağ bölgəsində. Gəncədə də məhz kəndlərdə onlar məktəblər yaradmışdılar, maarifləndirirdilər. Cəmaatı, kənd cəmaatını müasir deməli baş verən hadisələrlə tanış edirdilər. Dünyada nə baş verir, siyasətlə, zadla. Artıq canişinə xəbər verirdilər ki, deməli, burada Bakı quberniyasında, Yelizavetpol quberniyasında bilirsiniz ki, Azərbaycanda Bakı Yelizavetpol quberniyası idi, İrəvan quberniyası, bir də Tiflis Kutays quberniyası var idi. Onlar deyir, bu quberniyada artıq cəmaat konstitusiyadan danışmaq başlayıb. Təsəvvür edirsiniz, kəndlərdə cəmaət konstitusiyadan danışır. Xeyli savadlanıblar. Yəni savadlanırlar. Məhz onları belə bir savada, təhsilə yiyələndirirdilər və təbii ki, bəzi yerlərdə ancaq hakimiyyəti də götürmüşlər əlinə. Rusları qovmuşlar, hakimiyyəti qovmuşlar silahla. Silahlandırırdılar, ermənilərə qarşı çıxış edirdi və artıq məlum oldu ki, artıq bunlar böyük bir təhlükədir.
General Klişinskini deyəsən öldürmüş. Yox, Klişinski Qalaşapova onlar sui-qəsd elədilər. İki sui-qəsd olmuşdu. Təbii ki, Difai Partiyası da ermənilərə qarşı çıxış edirdilər, ancaq görürdülər ki, onlara himayədarlıq eləyən də ruslardır. O Qalaşapov ən belə çox bir ayrı-seçkilik qoyurdu da o. Əsas silahları ermənilərə verirdi. Tək ayrı-seçkilik yox, açıq şəkildə dəstəkləyirdi onları və bir çox azərbaycanlıların ölümünə məruz qaldı o vaxt. Deməli, məhz o Şuşaya gələndən sonra və bizim bir sıra nümayəndə heyəti getdi canişinin yanında şikayətə ki, belə olmaz, Qalaşapovu götürmək lazımdır, yoxsa Şuşa əhalisi, Qarabağ əhalisi bununla barışa bilmir. Yəni buna qulaq ardına vurdular bu məsələni. Təbii ki, fikir vermədilər və Difai Partiyası özü qərara gəldi ki, özü götürsün aradan bu Qalaşapovu. Və Tiflisdə buna sui-qəsd oldu. Ancaq çox maraqlıdır ki, ağzına iki güllə vurulduqdan sonra o ölmədi. O ölmədi, şikəst qaldı da təbii ki, artıq fəaliyyət göstərə bilmədi və onu çağırdılar, gedib bilmirəm sonra nə vaxt öldü o. Ancaq o sui-qəsddən ölmədi, artıq Qalaşapovu götürürlər və məhz o götürüləndən sonra tamam başqa bir mənzərə yaranmağa başladı. Ermənilər doğrudan da sakitləşdirdilər. Yəni himayədar olmasa, atan Qazaxlar olmasaydı, doğrudan da bu bəlkə də belə gərgin vəziyyətə gətirib çıxarmazdı bunu. O Difai Partiyası səhv eləmirəmsə, bir də Türk Ədəm Mərkəzi Partiyasından onlar sonra müsavata birləşirlər də. Yox. Difai Partiyası ümumiyyətlə hələ 12-ci ilə qədər fəaliyyət göstərirdi, gizli şəkildə artıq. 1908-ci ildə onlara qarşı, 8-9-cu ildə onlara qarşı böyük bir repressiyalar başladı. Əhməd bəy Ağayev də məcbur oldu, deməli, Azərbaycandan getsin, ölkədən getsin Türkiyəyə, artıq Osmanlı dövlətinə mühacirət etməyə məcbur oldu. Əhməd bəy Ağayev gedəndən sonra da demək olar ki, onların, necə deyərlər, başçısı olmayandan sonra, düzdür, o fəal iştirak eləmirdi, ancaq beyni o idi da. Ondan sonra Difainin fəaliyyəti o qədər də düzdür, fəaliyyət göstərirdi, ancaq sonra repressiyalar başladı. Əhməd bəy Ağayevin yəni mühacirətə gedəndən sonra belə ciddi repressiyalar başladı və sürgünə göndərildi bir çox üzvləri Difai Partiyasının. Və ondan sonra ancaq 12-ci ildə Balkan müharibələri vaxtında Difai Partiyasında bir-iki dənə belə bir məlumat var. Bir də 15-ci ildə deməli Aslan Xoyski Difai Partiyasının nümayəndəsi kimi Türkiyə deməli qoşunları ilə belə bir danışıqlara girmişdi ki, yəni türklər bizə yardım göstərsələr, burada biz yəni müstəqil bir nəsə yarada bilərik. Hələ 15-ci ildə, 1-ci Dünya müharibəsi vaxtında. Belə bir məlumatlar var, ancaq bu partiya şəklində artıq davam etmədi. Difai Partiyasının bir sıra üzvləri təbii ki, Müsavat Partiyasına daxil oldular. Artıq 1911-ci ildə artıq Rəsulzadə də burada olmayanda, o da İstanbulda olanda, artıq Rəsulzadə də o repressiyalar başlayanda tək Əhməd bəy Ağayev yox, Rəsulzadə də getməyə məcbur oldu. Bakıdan o İrana getdi, Əhməd bəy Ağayev isə Osmanlı dövlətinə getdi, İstanbula getdi. Və orada da 1913-cü ilə qədər bilirsiniz ki, Rəsulzadə İranda, sonra da Türkiyədə fəaliyyət göstərdi. İranda gələn kimi qəzet yaratdı, demək olar ki, İran qəzeti. Sonra isə İstanbulda Türk ocağında... Hatta partiya da yaradıbmış orada Rəsulzadə. Demokratlar Partiyası, nəsə belə bir... Demokratlar, mənim çox məlumatım yoxdur sözüm düzü o partiya barədə. Ancaq yəni o qəzetə rəhbərlik edirdi, o dəqiqdir. Və məhz Avropa tipli ilk qəzet İranda məhz Rəsulzadənin redaktorluğu altında çıxdı. Və sonra da Türkiyəyə getdi, Türk ocağında da böyük bir fəaliyyət göstərdi və s. Ziya Gölalpla da işlədi və s. Və amnistiya artıq elan olandan sonra 1913-cü ildə Bakıya qayıtdı. Artıq o vaxtı Müsavat Partiyası yaranmışdı və onun əmisi oğlu Məmməd Əli Rəsulzadə, Kərbəlayzadə və Mikayılzadə və 3 nəfər və Məhmədzadə, Mirzabala Məhmədzadə. Onlar bu partiyanın özəyini qoydular. Təbii ki, Rəsulzadəyə xəbər verdilər ki, sən
sədr seçilirsən. O böyük məmnuniyyətlə razı oldu və 13-cü ildə artıq o qaydandan sonra Müsavat Partiyası demək olar ki, öz fəaliyyətinin əsas deməli istiqamətini o vaxt qurmağa başladı. Çünki Rəsulzadə qayıdan kimi yenə də qəzetlər buraxmağa başladı. İqbal qəzetini, Yeni İqbal qəzetini, sonra artıq İstiqlal qəzeti artıq 17-ci ildən sonra buraxmağa başladı və bu qəzetlərin sonra isə ən əsası isə Açıq Söz qəzeti 1915-ci ildə artıq Açıq Söz qəzeti canişinin razılığı ilə razılıq verilmişdi və Açıq Söz qəzetində o artıq baxmayaraq ki, senzura çox sərt idi dünya müharibəsi dövründə, buna baxmayaraq Rəsulzadə bəzi fikirlərini o qəzetdə də, yəni çox zəngin bir mənbədir Açıq Söz qəzeti. Bəzi fikirlərini orada da, yəni səsləndirməyə nail oldu. İradə xanım, bu iç siyasi partiyalardan danışırıq partiyalara, yəni təşkilatlanmasına qədər. Bəs bu qurumların Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasına təsirini izah edərdiniz, xahiş edirəm. Təbii ki, bu qurumlar olmasaydı, Azərbaycan Xalq Cümhuriyyətində də partiyalar da olmayacaqdı. Təbii də pərakəndə şəkildə belə bir cümhuriyyət qurula bilməzdi. Və ilk növbədə Müsavat Partiyasının burada xidmətlərini danmaq olmaz. Və təbii ki, aparıcı rol o oynayırdı. Və Cümhuriyyət qurulanda artıq İttihat Partiyası da meydana çıxdı. Lakin İttihat Partiyasının sədri Qarabey Qarabəyev də vaxtı ilə Sosialistlərin Hümmət Partiyasının üzvü idi. O da oradan çıxmışdı. Ancaq tamam başqa artıq ideologiya xidmət edirdi və bu partiyalar təbii ki, ilk növbədə Müsavat Partiyası Türk Ədəbi Mərkəziyyət Partiyası ilə birlikdə ittifaq qurdular 1917-ci ilin iyununda. Bundan əvvəl siz bilirsiniz ki, ittifaq iki həm Qafqaz müsəlmanları qurultayı keçirildi, həm də ki, Rusiya müsəlmanları qurultayı keçirildi. Biri apreldə Bakıda keçirildi 17-ci ildə, bir digəri isə Moskvada mayın 1917-ci ilin mayında. Və məhz bu qurultaylarda Məmməd Əmin Rəsulzadə ilk dəfə olaraq Əhməd bəy Salikovla mübahisəsində milli ərazi muxtariyyəti söhbətini ortalığa atdı və Moskva qurultayının qərarında da məhz milli ərazi muxtariyyəti sözlü səs çoxluğu ilə bu ideya yəni qalib gəldi. Baxmayaraq ki, orada da Salikov da niyə görə buna etiraz edirdi? Yəni bu vaxta qədər biz biraz bir tərəfli baxmışıq bu şeyə. Ancaq Salikov hesab edirdi, o Asisin idi də. Sonra isə tamam başqa mövqeyə malik oldu. Təbii ki, bu Bolşevik çevrilişindən sonra və s. O deyirdi ki, biz ərazi muxtariyyəti versək, onda Rusiyada bir çox 20 milyon müsəlman yaşayırdı. Orada deməli Tatarlar var, Başkirlər var, Tuhinlər var. O qədər Şimali Qafqazda, Balkanlar, Kumıqlar, onlar hamısı deməli deyəcəklər ki, biz də ərazi muxtariyyəti elan edirik. Özdə bütün bu müsəlman xalqları deyir, bir ərazidə yerləşmir axı. Onlar anklav şəklində bəziləri. Bu anklavlar da necə özlərinin avtonomiyasını ya muxtariyyətini elan etsinlər. Onda ümumiyyətlə belə çox qarışıq mənzərə yaranacaq. Bu mümkün olan şey deyil. Yəni Rəsulzadə də onu əmin etdi ki, yəni milli ərazi muxtariyyəti yaradanda biz milli azlıqları da nəzərə alacağıq. Və o belə bir şərtlə qəbul olundu o qərar ki, əgər hardasa milli deməli azlıqlar çoxdursa, o məhz o ərazidə ərazi muxtariyyəti yarana bilər. Bu təbii ki, bu artıq dövlətin sütununu qoymaq idi də. Demək olar ki, artıq biz yəni bu millət hiss eləməyə başladı ki, bunun da arxasında duranlar var. Bunun arxasında duran insanlar var, ziyalılar. Siyasi təşkilatlanma şuuruna sahib oldu. Məsələsi də məhz bu qurultaydan sonra da Rəsulzadə belə bir qərara gəldi ki, tək Rəsulzadə yox, elə qurultayda Türk Ədəbi Mərkəziyyət Partiyasının Nəsib bəy Yusufbəyli də iştirak edirdi və Nəsib bəy Yusufbəyli artıq Gəncədə bu partiya yaranmışdı və bu partiyanın proqramı da var idi. Və Müsavat Partiyasının birinci proqramı 1911-ci ildə qəbul olunmuşdu. O daha çox müsəlman xalqlarını əhatə edirdi bu proqram.
Bu sırf yəni nə muxtariyyətdən, nə cümhuriyyətdən, orada bir kəlmə söz yox idi. Əsas müsəlman xalqlarının azadlığı, müsəlman xalqlarının yəni hüquqları və s. Belə çox bir amorf bir şəkildə, yəni bütün Rusiya müsəlmanları, xarici müsəlmanları əhatə edilir. Ona görə Türkiyədə Mərkəziyyət Partiyasının proqramı isə konkret Azərbaycana yönəlmişdi. Demək olar ki, yəni insan hüquqlarından tutmuş, milli hüquqlardan tutmuş, təhsil proqramından tutmuş, bütün həyatın bütün sahələrini əhatə edirdi. Və təbii ki, bu proqramda böyük rol oynadı. Müsavat Partiyasının proqramında. Onlar birləşəndən sonra artıq iyun ayında 1917-ci ildə məhz bu proqram qəbul olundu və Müsavat artıq ikinci qurultayında bu proqram demək olar ki, bütövlüklə qəbul edildi. Verilişimizin sonuna yaxınlaşırıq. Bir sual da vermək istəyirəm. Deməli, Cümhuriyyətin idarəçiliyində məlum ki, parlamentli respublika idi və orada fraksiyaların rolu var idi. Müsavat əsas fraksiya idi təbii ki. Başqa hansı həlledici partiyalar var idi orada? İqtidar, müxalifət fərq etmir yəni. Müxalifətdə İttihat Partiyası idi. Əhrar Partiyası. Əhrar Partiyası o SR-lərin partiyası idi. Sonra SR-lər sosialist bloku var idi. Orada da SR-lər də sosial-demokratlar da daxil edilər. Hökumət də var idi, sosial-demokrat hökuməti, yəni bolşevik hökuməti yox, sosial-demokrat hökuməti və s. Və parlamentdə Rus fraksiyası var idi, erməni fraksiyası, iki erməni fraksiyası var idi. Biri Daşnaksusun fraksiyası, biri Erməni Milli Şurasının fraksiyası. Sonra Rus Milli Şurasının fraksiyası var idi. Bütün millətlər təmsil olunmuşdu parlamentdə. Yəni ən demokratik parlament demək olar ona. Düzdür, təbii ki, burada da ingilislərin təsiri danmaq olmaz. Çünki ingilislərin təsiri olmasaydı, bəlkə də belə soyqırımdan sonra erməni fraksiyası yəni mövcud olmazdı. Lakin buna baxmayaraq normal vəziyyətdə işləyirdilər. Yəni təsəvvür eləyin ki, mart ayında bu soyqırım baş verdi. Dekabr ayında bir neçə ay keçəndən sonra, yarım il keçəndən sonra erməni fraksiyası, iki erməni fraksiyası parlamentdə əyləşir və hamı kimi fəaliyyət göstərir. Yəni çox demokratik parlamentdir. Bəlkə bu parlamentin işinə o da öz təsirini göstərdi. Çünki müxalifət də çox kəskin şəkildə çıxış edirdi. Müsavat Partiyasına və İttihat Partiyası da çox özünü yaxşı göstərmədi bu barədə. Hər bir qanuna, hər bir qəbul olunmuş qanuna etiraz edirdi və səs çoxluğu ilə bəzi qanunlar qəbul olunmadı. Buna baxmayaraq bir çox qanunlar, o qədər qanunlar qəbul olundu ki, inanmaq olmur ki, 23 ay ərzində bu qədər qadın azadlığından tutmuş, qadınların seçki hüququndan başlamış. Düzdür, qadınlar hələ 17-ci ildə bizdə ilk dəfə seçici olmuşdular, hələ Cümhuriyyətdən əvvəl. Çünki müvəqqəti hökumət hakimiyyətə gələndə onların qərarlarından biri də qadın azadlığı, qadınların seçki hüququ idi və bizim də qadınlar ilk dəfə 1917-ci ilin noyabrında Müəssislər Məclisinə seçkilərdə iştirak elədilər. İlk dəfə orada təcrübədə xüsusi bir kabinələr ayrılmışdı, onlar üçün orada çıxış edirdi, yəni seçkiyə qatılmışdılar və artıq 18-ci ildə rəsmi olaraq bu qanun qəbul olundu. Bir çox Avropa ölkələri ilə İngiltərədə də məsələn o vaxt, Amerikada da bilirsiniz ki 1920-ci ildə ancaq qəbul olundu. Və Fransada ondan da sonra qəbul edildi. Fransada ondan da sonra, yəni sonra isə yəni bu deməli insan azadlığı haqqında bütün sahələri deməli əhatə edirdi də. Ən deməli inkişaf etmiş demokratik ölkələrin qanunları qəbul olundu. Ana dili haqqında da təbii ki ana dili haqqında qanun qəbul olanda onlar axı çoxsu bu xadimlər axı rus dilində savad almışdılar, təhsil almışlar. Onların yarısı ümumiyyətlə Avropada təhsil almışdı, elə Əhməd bəy Ağayev özü və s. Ancaq yəni Həsən bəy Ağayev, Topçu Başovun özü də xaricdə təhsil almış. Peterburqda onların əksəriyyəti rus dilində oxumuşlar və bəziləri yaxşı bilirdilər dili, bəziləri isə bilmirdilər və onlarda elə Fətəli xan Xoyskinin belə bir çıxışı var ki, yəni biz özümüz necə danışacağıq bu dildə? Yəni parlament iclaslarının çoxsu rus dilində keçirildi. Amma o cəsarət tapıb ana dil haqqında qanunu qəbul elədilər. Yəni bu bolşevik çevrilişi olmasa, yəni belə bir fikir qəbul olunub ümumiyyətlə tarixşünaslıqda və ictimai fikirdə ki, bolşeviklərin yeganə bir nailiyyəti o oldu ki, hamısına
təsir verdilər də. Ümumiyyətlə millətə təsir verdilər və ana dilini biz doğrudan da öyrənməyə. Ancaq bu olmasaydı nə olacaqdı? Siz bu cümhuriyyətin qanunlarına baxsaz, görərsiniz ki, bu artıq 18-ci ildən başlamışdı. Və bolşeviklər olmasaydı bu tədricən bu proses yəni gedəcəkdi. Təşəkkür edirəm İradə xanım, dəvətimizi qəbul edib gəldiyiniz üçün minnətdarlığımızı bildiririk. Belə, hörmətli tamaşaçılar, nəzərinizə çatdırım ki, bugünkü verilişimizin qonağı Tarix və Etnologiya İnstitutunun Dünya Tarixi şöbəsinin müdürü, tarix elmləri doktoru, professor İradə Bağırova idi. Sağ olun, növbəti görüşlərədək.